Davam edirik. Zənglə bağlı mənim məlumatım olacaq. Burada bir cinayət hadisəmiz də olacaq. Sadəcə tamaşa necə? Aha, deyəcək. Bax, tamaşaçılarımızdan bir məsələ var. Çox mühüm məqamı həqiqətən də hiss ediblər. Çox mühüm məqamı. Və Loğma müəllim, elə sual birbaşa həm də sizədir. Qanpulu deyilən bir anlayış hələ də qalıb da bizim beyinlərdə. Onu onlar məcburi qəbul etdirə bilərlərmi? Uşağı var da rəhmətliyin. Yeddildən sonra 10 aylıq körpəni qorq edir. Demək, Amel, o qanpulu deyilən anlayış, sən bilirsən ki, bizdə ictimaiyyətin, dövlətin, insanların idarə olunması paralel. Həm dini adət-ənələrlə heç kim ondan imtina eləməyib. Cənab da and içəndə həm konstitusiya and içir, həm Quran-ı Şərifə and içir. Bunu heç kim inkar eləmir. O qəbul eləsə biz kimi, söhbət ondan getmir. Şəriətdə o qan pulu var, indi mən onu dəqiq meyarlarım bilmirəm. Hamilə qadına bir dəvə, bir uşağa, bir inək, əvəz ödənilir. Amma bizim hüquqda, demək, dəfn xərcləri ilə bağlı, ailə başçısının öldürülməsi ilə bağlı, ailənin maddi ziyanı deyilən bir şey var ki, həmin iddia həm cinayətçinin gedişatında verilir və yaxud ayrıca bu iş cinayətçi qurtardı, buna 5, 3, 6 il verilir gedəndən sonra yenidən o iddia qaldırıla bilər əsaslandırılmış şəkildə. Onu ayrı vermək daha yaxşıdır, çünki cinayət işində cinayətçinə baxım, hakim o detalları çox araşdırmır. Vaxtı olmur, mülki iddia araşdırsın. Amma ayrıca tələb qoyanda, yəni yəqin ki, rəhmətliyin dəfini olub, yəqin yox, 100%. Yəni orada da orta hesablama var. 100 nəfər üçün bir cəm yeməyin xərci var, onu vururlar ona, rəhmətliyə cavandı, başdaşı qoyulub, onun xərci var. Ailəsinə... Yəni, bunu məcburi qaydada... Yüz məcburi, məhkəmə dövrə... Yox, mən onu demədim. Bax, o səhv eləmirəmsə, Qusardan yazıb xanım. Yəni, o məhkəməyə desə ki, mən bunları siz qəbul edeyim, bunlar qəbul elədi, eləmədi. Ola bilər belə bir şey. Yəni, ölən ailə deyir, istəmirəm. Amma o məcburi istəyir. Yox, elə olan halda bir hesab açırsan, qoyursan adına da depozitə. Yəni, o onun xeyrinə qərar çıxada bilər də? Yox, indi bax, oxumamışdan qabaq, həmişə fikirləşirdim, maraqlanırdım. Məcəllələr oxuyurdum, normalar, inzibati haqlar oxuyurdum. Deyirdim, 2 ildən 8 ilə nədir, belə cəzə olar. 3-dən 9-a nədir, əl yeri qoyublar, belə düşünürdüm də. Sonra özümüz gəlib bu elminə məşğul olandan sonra, və nəyə görə deyir 6 ildən 11 ilə, 5 ildən 11 ilə, Amil? Bax, təsəvvür elə ki, zərər çəkmişlə barışıq olub. Dəyən ziyan ödənilib. Rəhmət təqsirləndirilən qardaş birinci dəfə, ilk dəfə deyil cinayət törədir. Onun da himayəsində az yaş uşağı var. Vətənimizin suverenliyi uğrunda iştirak eləyib. Bunlar pluslardır, yəni cəzanı yüngülləşdirən hallardır. Verilir aşağı həddə. Yox, biri də deyir, mən belə gəzərəm, heç nə vermirəm. İndi biz üç dəfə məhkumdur, bir məlumatı deyəcəyik.